Tədbirimizi Azərbaycan Respublikasının dövlət himni ilə açıq edirik. Sevindirdi. Ümidvarıq ki, siz də bəyənəcəksiniz və bunlara yeni-yeni uğurlar arzuluyuruq və istəyimiz ondan ibarətdir ki, hətta bu film bizim bəzilərimizin xoşuna gəlməsə belə, biz dəstəyik yenə də sizə ki, bu işi davam edəsiniz və daha peşəkar, daha gözəl filmlər çəkəsiniz. Gəlin filmin bir tanıtım hissiyəsinə 5 dəqiqə baxaq, sonra dostlarınızdan çıxış, kimlər çıxış etmək istəyərsə söz verərik çıxış edərlər. Thank you.
Keçilən günahsız qanların intiqamını alacaq. Dövlərə qarşı evlərdən, türklərdən istifadə edin. Baqqara məsələsi var. Qarabağ məsələsində əsas siz və biz iman edin. Hörmətli xanımlar, hörmətli bəylər, bir neçə dostumuzun çıxışı nəzərdə tutulub. O cümlədən Doğu Azərbaycan Ocaqlarının İdarə Heyəti Müdiri hörmətli ziyalımız Bəxtiyar bəy Tuncay buyursun. Filmin ssenarisinin formalaşmasında Bəxtiyar bəyin də öz məsləhətləri olmuş. Buyurun. Hörmətli xanımlar, hörmətli bəylər, hər hansı bir toplumun istəminində qoyulmuş. Digər qurumlar, halklar və millətlər arasında hörmətinin tanınmasının əsas göstəricilərindən biri, göstəricilər çoxdur. Biri onun mədəniyyətidir. Mədəniyyət təbii ki, hamımızın bilir. Bəşəriyyətin tarix boyu yaratdığı maddi və mənəvi sərvətlərin çoxdur. Milli mədəniyyətin yerində təbii ki, bir millətdir. Tarix boyu yaratdığı maddi və mənəvi sərvətlər. Biz təbii ki, bütün Azərbaycan ocaqları olaraq iddia elə bilir ki, gördüyümüz işlər bütün Azərbaycanı təmsil etmək üçün. Biz də Azərbaycan xalqının bir tərkib hissəsiyik və bu tərkib hissəsi kimi əlimizdən gələn imkanlarımız nəyə çatırsa onun daxilində bir işlər görməyə çalışırıq. Və bizim təşkilatın bir özəlliyi var ki, burada alimlər, məktəb və ya ali məktəb müəllimləri, tələbələr, şagirdlər, hamısı bir aradadır. Yəni, məqsədlərimiz çoxdur. Bunların əsaslarından biri olsun, yəni, tutar ki, alimlərimizi cəmiyyətə tanıtmaq, alimlərin əsərləri vasitəsilə gənclərimizi maarifləndirmək. Yəni, çalışırıq ki, bir dostluq ortamı yaradaq və gənclərimiz üzümən, məsələn, gözləmirlər. Gözləmirdik ki, belə bir iş ortaya qoya bilərlər. Təbii ki, əlimizdən gələn kömək eləməyə çalışırsa bizim də imkanlarımız. Mən bir şey deyəcəm, bu filmə baxanda bunu mütləq nəzər alıram. Bu film sadəcə və sadəcə bir həvəskar kamera çəkir. Yəni, hər hansı bir filmi çəkmək üçün bilirsiniz. Ən azı bir 3-4 kamera olmalıdır. Müxtəlif ucaqlarına çəkilməsə. Bir işıqlandırma sistemi olmalıdır. Bir ya səs yazma texnikası olmalıdır. Bunların heç bir texniki imkanı filanı olmuyor. Sadəcə bir kamera. Və bu uşaqların heç birində nə rejissor təhsili var, nə ssenarist təhsili var, nə aktor təhsili var. Sadəcə bir nəfər profesional aktor var işlərində ki, indi özünü danışanda özünü təqdim edəcək. Yəni, bütün teatrlardan birinin aktorudur. Gənc istedadlı aktorudur. Digərləri sadəcə həvəskardır. Yəni, bütün Azərbaycan ocağının və bizi sevindirən nədir? Yəni, hər hansı bir sənət əsəri, özü də kino kimi sənət əsərinin ki, bu, belə deyək də, sintetik incəsənət növünə aiddir. Burada yəni rejissor işi var, artist-senarist işi var, rəssam işi var, bəstəkar işi var, aktyor işi var. Bunlar hamısı müxtəlif incəsənətlərin bir araya gəlib, belə deyək, daha böyük bir sintetik incəsənət kimi ortaya çıxması şəkildə özünü təzahür edir. Təsəvvür edin, bu gənclərdə nə qədər maraq, nə qədər həvəs var ki, bu işi girişdilər və pis, yaxşı, əlbəttə ki, yaxşı, çünki bir həvəskar kamerayla və profesional olmayan insanların elə biləcəyi maksimum iş budur və ən yaxşı iş budur. Yəni, imkanlar mütləq nəzərə alınmalıdır. Və bizi sevindirən nədir? Gənclərimizdə ilham var. İlham olmadan sənət əsəri yaratmaq mümkün deyil. Sevgi olmadı, bunu yaratmaq mümkün deyil. Və bizim təşkilatda təhsiyyən bu işlər görür. Siz təsəvvür edin, sən tarif edin, biz sahibimiz var. Artıq bir hərəkata başlamışıq. Məktəblilər, məktəb şagirdləri. Nəmin öz şeirləri, məqalələridir. Təbii ki, məktəb şagirdinin yazdığı məqalə, yəni ki, bir inşa səviyyəsində olacaq. Məsələn, çox istedadınızda inşadan müzik səviyyədə olacaq. Onlara stimul vermək üçün. Gələcəkdə bilmə yönəltmək üçün, mədəniyyətə yönəltmək üçün.
gün bu işleri teşkilat olarak görürük ve vallahi ben teşkilatımızın gençler koluyla, bütün Azerbaycan Cahan'ın gençler teşkilatı yürekten gurur duyuram. Onlara bu işine göre çok sağ ol diyorum. Çok sağ ol. Müslüm Şirvani Erdirli, Azerbaycan Ocaqları İdari Heyeti üzvü, eyni zamanda filmin mətn redaktoru. Bir daha herkes salamlayıram. Qeyd olunduğu kimi bu bugün seyredeceğiniz film peşəkar olmayan gənc bir grup gənclər tərəfindən çəkilsə də bu Azerbaycan film tarixində öz mövzusuna ve ideyasına göre ilkti, yeni bir film. Bu yenilik neden ibarettir? Bu filmde esas bir məqsəd, esas məqsədlerden biri kimi milletimize düşmənlerinizi tanıtmak. Bu filmde Fars şovinizmi, Rus şovinizmi ifşa olur. Eyni zamanda bununla beraber Türk milletinin hedefleri, arzuları, Türk milletinin gelecek hoşbəxtliyi neden kestiği meseleleri açılır. Yani indiye kadar zəif olarak düşmənimiz deyəndə ancaq ermənilər yada düşür. Yani düşmən kimi bir mənə olarak ermənilər tanınırdı. Halbuki bu ermənilərdən daha büyük ve ermənilərin arkasında duran ermənilər aslında bir vasitəyə çevirən daha büyük Rus imperializmi, Fars imperializmi bizim milletimizin əsas düşmənləridir. Bu məsələ məhz bu filmdə açılır ve ifşa olunur, təbliğ olunur. Eyni zamanda Türk milletinin kurtuluşu kimi bizim kurtuluşumuzun Türkçülükten, Türk milletçiliğinden ve turançılıktan, yani bütün Türk haklarının birliğinden kestiği bu filmde açılır. Yani bu bakımdan hesap edirəm ki, bu film gençler vətənpərvərlik ruhunda tərbiyə olmasında çok əhəmiyyət daşıyır. Və kısa olarak bu kadar. Hamınızı bu filmi seyredilmeye davet ediyorum. Buyursun Şərq gazetinden Züleyha Nadir. Çünkü baxırıq sosial şəbəkələrdə qəhrəmanların şəkli qoyulur, işğal altında olan torpaqların şəkli qoyulur, düşmənlərimiz tərəfindən, digər düşmən televiziyalar, medyalarda onları paylaşır. Onlar sanki bizə bunu açıq verirlər ki, baxın, biz bu torpaqları işğal eləmişik, siz burada işini eləyə bilmirsiniz. Lakin onlar bir şey anlamırlar ki,
hər bir düşmənin arxasında güclü bir imperiya var. Mən burada Şah İsmayılın, Şah İsmayıl Xətainin sözü ilə başlamaq istəyərdim. Onun lələsi ona sual verəndə ki, sən niyə balaca ölkələrlə müharibə eləmirsən? O bir kəlmə demişdi ki, əziz lələm, bizim, mənim ancaq imperiyamın düşməni böyük imperiya ola bilər. Yəni Osmanlı və Rusiya imperiyası. Və tarix boyu da bu belə olmuşdur. Şah İsmayılın ancaq imperiyasının düşmənləri bulunmamışdır. Biz də burada Rusiya imperiyasının və Fars şovinizmin verməkdə bir məqsədimiz var. Ruslar və Farslar olmasa ermənilər heç kimdir. Bunu hamımız, sizlər bizdə yaxşı bilir. Bu da tarix boyu hamıya sübut olunur. O ki, qaldı həvəskar çəkilişlə çəkilib, aktorlar iştirak eləmir. Mən hər bir burada çəkilən aktorlara, Elşən bəyin özünə, Sahəddinə, Elçinə, Meteyə, indi aramızda yoxdur, Bəhman qardaşımız var. O hal-hazırda xidmətdədir, vətənə öz qulluğunu göstərir. Sonra Arif qardaşımız var, müəyyən səbəblərdən burada gəlməyib. Hamısını öz təşəkkürümü bildirirəm ki, bu cür gözəl işi ərsəyə gətirmişik. Hazırlan bu, Azərbaycan xalqına lazım olan bir filmdir. Və Azərbaycan xalqı tanıyacaq ki, Bozqurt kimdir, belə bir təşkilat olub, belə bir insanlar olub və bunun uğrunda Azərbaycan üçün, Türk üçün nələ bilindir. Çox sağ olun, təşəkkür edirəm. Sözü verək filmin əsas qəhrəmanına, Elşən bəy İsmailə, senarist, rejissor, buyursun. Öncə hamınıza təşəkkür edirəm ki, əzizsiniz, bu kimi gəlmişsiniz. Öz qızıl vaxtınızdan bizə ayırırsınız. Mən çox danışmayacağım. Çünki filmlə demək istəyirəm sözümü. Qısaca fikrimi belə bildirim. Biz bu filmi ona görə çəkdik ki, və çəkməliydik. Niyə? Çünki belə bir məsələ var ki, siyasətdə görə bilmədiklərimiz biz burada göstərməyəcəkdir. Yəni, artıq 300 milyon bir xalqın, böyük bir türk millətinin bir-birindən ayrı olduğunu biz görmək istəmirik. Yəni, Adriatikdən Çin dənizinə bu yerlər bir dövlətin tərkibində olmalı. Biz bunu göstərik bu filmdə. Yəni, məqsəd də olsun. Biraz həyəcanlıyam, onu görəm. Bağışlayayım. Bu mənim ilk işimdir. Həvəskar olaraq 5-6 ildir mən bu işlərlə belə deyəm. Həvəskar olaraq məşğulam. Yəni, teatrda, məktəblərdə tamaşa falan hazırlamışam. Amma sayıram bunu sənə. Yəni, hələ ki, özümü məsələdə sayıram. Amma mən bir şeydə özümü, yenə Çirvani bəyin sözünü təsir eləməklə bir şeydə özümü olduğunu saya bilərəm ki, ideyasına görə, mövzusuna görə bəlkə Türk dünyasında ilk filmdir. Yəni, mən bunu iddia edirəm. Hələ belə film olaraq bütün, yəni bu senarisi ilə indi baxacaqsınız, kimlər baxacaq, belə bir film hələ ki çəkilməyib. Amma mənim arzumdur ki, bu filmə baxıb böyük insanlar film çəksinlər. Çünki bu ideya hər halda yaşadılmalıdır. Yəni, siyasətdə biz bu düzürük. Allah həzərinə bir şey olsun, bu qarəkdir. Bir daha təşəkkür edirik. Yəni ki, daha filmə baxsaq yaxşı olar. 2 saat yarım təxminən film çəkilir. Vaxtı olmayanlar biraz tez də gedə bilər, imkanı olanlar baxsa çox şad olaraq. Biz Kitab Azərbaycan Ocaqları olaraq çalışırıq ki, bundan sonra da filmlərimizi davam elətdirək. Bizim başlıca məqsədimiz Azərbaycanın bütövlüyü ideyasına nail olmalıdır. Biz Azərbaycan türkləri 50 milyon olsaq da bizim torpaqlarımızın cəmisi 6-da bir hissəsində təəssüflər olsun ki, hələ ki dövlət qura bilmişik. Və biz türk millətçiləri olaraq, Kitab Azərbaycan ideyasında bununla mübarizə aparan insanlar kimi bir gün paytaxtı Təbriz olan böyük və qüdrətli Azərbaycanı quracağımıza inanırıq və hər günümüzə bu yolda duraq arzulayıram. Sağ olun, təşəkkür edirəm.